Tərəfi 4 metr olan kvadrat şəkilli xalçanı eni 5 metr olan düz bucaqlı şəkilli otağa saldılar. Döşəmənin 15 kvadrat metri açıq qaldı. Otağın uzunluğunu tapın. Təsəvvür edək ki, burada bir 4 metr, tərəfi 4 metr olan xalçamız var. Kvadrat şəkilli. Xalçamızın hər tərəfi 4 olduğu üçün onun sahəsi 4 vur 4, 16 kvadrat metrdir. Və onu bir otağa salmışıq. Otağın uzunluğunu tapmaq lazımdır. Otağın eni 5 metrdir. Uzunluğunu x metr götürək və ya b metr olaraq qeyd edim. Düzbucaqlının sahəsi S bərabərdir. A vur B şəklindədir. A-nı 5 bilirik, B-ni də tapaq. 16 kvadrat metrdən əlavə kənarda qalan hissə 15 kvadrat metr olduğu üçün deməli düzbucaqlının sahəsi 16 üstə gəlsin 15 bərabərdir 31 kvadrat metr olar. Deməli 5B 31-ə bərabər olmalıdır. Buradan da B bərabərdir 31 bölünsün 5 6,2 alarıq. Deməli otağın uzunluğu 6,2 metr olar.